Azərbaycanda toy və digər mərasimlərin pandemiya şəraitində təşkil edilməsi ilə bağlı qaydalar hazırlanır. Bunu Təbibi Xəstəliklərin Profilaktikası və Kontrolu Departamentinin müdürü Yaqut Qarayeva Azərbaycan televiziyasında çıxışı zamanı deyib. Onun sözlərinə görə bu yaxınlarda qərarlar elan olunacaq. Şöbə müdürü həmçinin açıq havada maskadan istifadə qadağasının ləğv oluna biləcəyini, hazırda bu məsələyə baxıldığını vurgulayıb. Həmçinin ictimai nəqliyyatın da yavaş-yavaş bərpa olunması gözlənilir.